Uşaqlar, ana dilindən də qısa sual edəcəyik sizinlə. Hazırsınız? Bəli. Afərin sizə. Başlayaq. Vətənimiz? Azərbaycan. Paytaxtımız? Başı şəhəridir. Biz hansı şəhərdə yaşayırıq? Sultan şəhərində. Hansı kursda təhsil alırıq? Afərin. Uşaqlar, deyin görüm, dövlət rəmzlərimiz hansılardır? Çiğimiz, bayrağımız, çiğimiz. Afərin sizə. Bayrağımızın neçə rəngi var? Üç. Hansı rənglərdir? Mavi, kırmızı, yaşıl. Mavi rəng nə? Üçüncüdür. Kırmızı rəng? Açıqdır. Aha. Yaşıl rəng? Sarıdır. Uşaqlar, dilimiz hansı dildə danışır? Bəs dinimiz? İslam dini. Milli pul vahidimiz? Manat. Azərbaycan manatı. Bəli. Afərin sizə uşaqlar. Uşaqlar, mənə deyin görüm, Bakı haqqında nə deyə bilərik? Bakı necə şəhərdir? Gözəl şəhər. Gözəl şəhərlərdən biridir. Bakıda hansı abidələr var? Qız qalası, Şirvanşahlar sarayı, Ardışkar, Məvədi, Bakı Olimpiyası diyor. Allah qüllələri. Bir aha. Də fədərin mərkəzi. Afərin sizə uşaqlar. Çox sağ olun. Uşaqlar, mənə deyin görüm, siz babanın nəyisiz? Nəvəsi. Atanın nəyisiz? Oğlu. Övladı. Oğlu. Uşaqlar, deyin görüm, xala kimdir? Ananın bacısı. Dayı kimdir? Ananın qardaşı. Əmi kimdir? Atanın qardaşı. Bibi kimdir? Atanın bacısı. Afərin sizə uşaqlar. Uşaqlar, daha sonra gəlin mənə Azərbaycan dilinə keçdiyimiz qaydalardan cavab verin. Əlifba nəyə deyilir? Afərin sizə. Əlifbada neçə hərf, neçə səs var? 32 səs var, 34 səs var. 32 hərf, 34 səs var. Hərflə səsin fərqi nədir? Hərfləri yazılır, görülür, səsimizə necə yaşayırır. Səslər neçə yerə bölünür, Rena? İki yerə. Hansılardır? Samit səslər, samit səslər. Sait səslərlə samit səslərin fərqi nədir uşaqlar? Saitlər uzanır, samitlər uzanmır. Sait səsləri hansı renglə işarə edirik? Qırmızı. Bəs samit səsləri? Mavi rənglə. Uşaqlar, deyin görün, biz hansı hərfləri keçmişik? A, N, N. Neçə hərf keçmişik? Üç. Üç hərf keçmişik. Deyin görək, A səsi sait səsdir yoxsa samit? Sait. Uzanır yoxsa uzanmır? Uzanır. Uzanır. Bəs T səsi necə səsdir? Samit. Uzanmır. Uzanmır. Hansı rənglə işarə olunur? Mavi. Mavi rənglə işarə olunur. T səsi ilə başlayan sözlər deyək. Tulip. Aha, bir-bir deyək. Cəmil, buyur. T səsi ilə başlayan sözdir. Tülkü. Aha. Məhəmməd sən? Ürhəyat buyur. Tapmaca. Tor, tapmaca. Yusif buyur. Ta. Ta. Sonra kim deyə bilər? Buyur, Əsma. Tı səsi ilə? Televizor. Televizor, aha. A səsi ilə başlayan sözlər deyər uşaqlar. Alma. Alma. Armud, ağac. Aha. Ana. Afərin sizə uşaqlar. Uşaqlar, heca nəyə deyilir? Sözlərin asanlıq payı. Afərin sizə. Heca hansı səsin hesabına yaranır? Sait. Sait səsin hesabına yaranır. Yəni, bu nə deməkdir? Sözdə nə qədər sait var, da və qədər də heca var. Başlayaq, telefon sözünü hecaya bölək. Neçə hecadan ibarət oldu? Üç hecadan. Məktəb sözünü hecaya bölək. Məktəb. İki hecadan. Bəs mənə deyin görüm. Renat sözü. Neçə hecadan ibarət? İki. Afərin sizə uşaqlar. Ana dilindən də sual cavabımız bu qədər. Çox sağ olun.